Bəli, Paşinyan son vaxtlar bölgələrə, regionlara səfərində çox önəmli bəyanatlar verir və o bəyanatlar sonradan reallığa çevrilir və Ermənistan hakimiyyəti, Ermənistan dövləti o addımları atmaq məcburiyyətində qalır. Belə ifadə eləsək, daha düzgün olar. Bir neçə ay öncə yadınızdadırsa, Tavuş bölgəsində səfərlər edirdi davamlı şəkildə, sistemli şəkildə və orada yerli sakinlərlə söhbətlər edirdi. O söhbətlərdə açıq şəkildə bildirirdi ki, bu kəndlər, anklav olmayan kəndlər Azərbaycana qaytarılmalıdır. O, cəmiyyətlə, xalqla bəzən bu açıq şəkildə danışmaqdan çəkinmir. Və o, nəhayətdə üç kəndin qaytarılmasından bağlı qərar qəbul elədi və bunu Azərbaycan Prezidenti may ayının 10-da Şuşada yerli sakinlərlə görüşündə də olduqca maraqlı bir şəkildə şərh elədi Qazağın üç kəndinin qaytarılmasını ki, biz bir tapşırıqla, bir göstərişlə o üç kəndi geri ala bildik. Və Paşinyan o cümlədən ayrı-ayrı Ermənistan rəsmiləri, həmçinin Ermənistandakı politoloqlar açıq şəkildə bildirirlər ki, Ermənistan bu məsələdə israr etsə, yəni Qazağın anklav olmayan kətlərini Azərbaycana qaytarmasa, bu Ermənistanla Azərbaycan arasında hərbi toqquşmalara qədər gətirib çıxara bilər. Bu, o demək idi ki, bu Ermənistan cəmiyyətinə açıq şəkildə və yaxud dolayı şəkildə onu çatdırırdılar ki, bu məsələdə Ermənistan israr etsə və yerli sakinlər bu kəndləri tərk etməsələr, məsələyə Azərbaycan ordusu qarışa bilər. Ermənistan cəmiyyətində də Azərbaycan ordusu ilə bağlı bir travma var və o travmanın yaraları, təsirləri hələ də keçməyib. Və bu reallıqları başa sala-sala Paşinyan və onun hökuməti üç kəndin məsələsini həll etdi və artıq bu yöndə müzakirələr gedir ki, Paşinyanın Sünixə, yəni Zəngəzura səfəri də yeni sürprizlərlə müşahidə oluna bilər və mümkündür ki, kommunikasiyaların açılması, Zəngəzur dəhlizinin baxmayaraq ki, ona Ermənistan və Paşinyan Zəngəzur dəhlizi demir, alternativ bir ifadə tapırlar kommunikasiyaların açılması. Zəngəzur dəhlizinin açılması mümkün ola bilər. Yeri gəlmişkən, Paşinyan bir neçə gün öncə demişdi ki, sülh sazişi imzalanmadan kommunikasiyaları aça bilərik. Yəni, Zəngəzur dəhlizinin açılmasına razılıq verə bilərik. O, başqa bir şərhlər də var. Başqa bir yanaşma da ondan ibarətdir ki, Kərki kəndinin qaytarılması istiqamətində Naxçıvandan söhbət gedir, hazırlıqlar gedə bilər. Yekunlaşdıraraq, belə demək olar ki, deməli, Paşinyanın bölgəyə səfəri, Zəngəzura səfəri, yalnız yerli sakinlərə bir neçə evlərin tikilib verilməsinə bağlı deyil. Görülən işlərlə tanışlıq deməli deyil. Bu səfərin arxasında daha ciddi məsələlərin, daha ciddi hədəflərin olacağını yəqin ki, biz yaxın müddətdə görəcəyik.